5 dekabrda Yeni Azərbaycan Partiyasının qərargahında Diasporla İş üzrə Dövlət Komitəsi mətbuat konfransı keçirib. Konfransda Diasporla İş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov 2018-2019-cu illər ərzində görülən işlər haqqında məlumat verib. İndi siz gələn illəri xarici ölkələrə gedəndə bu siyahını bir yer gördünüz. Gedəcək sürətdə bizim Azərbaycan evimiz olacaq. Gedəcək sürətdə evlərdə istənilən tədbirimizi keçirə bilərsiniz, istənilən görüşlərimizi keçirə bilərsiniz. Bildirilib ki, bugünədək 88 diaspor təşkilatı və 69 fərdi şəxs elektron qeydiyyatdan keçib. Təqdim edilən 66 layihədən isə 32-si maliyyələşib. 15-ə yaxın ölkədə Azərbaycanlıların koordinasiya şurası yaradılıb. Koordinasiya şuralarının başlıca hədəfi soydaşlarımız arasında əlaqələri gücləndirmək və Azərbaycan diasporunun vahid məqsəd ətrafında birliyini təmin etməkdir. Diaspor işinin könüllü olduğunu qeyd edən Fuad Muradov gəncləri diaspor fəaliyyətinə cəlb etmək üçün motivasiya verici tədbirlərin keçirilməsinin vacibliyini vurğulayıb. Bu sahədə 2018-ci il avqustunda Şəkidə Cümhuriyyətin 100 illiyi diaspor gənclərinin birinci yay düşərgəsi, bu ilin iyul ayında isə diaspor gənclərinin Nəsimi 650 adlı ikinci yay düşərgəsi təşkil olunub. Bundan başqa Azərbaycan diaspor könüllüləri proqramına da başlanılıb. Komitə sədri qeyd edib ki, hazırda Azərbaycan-Gürcüstan birgə ali məktəbinin yaradılması ilə bağlı danışıqlar gedir. Gürcüstandakı azərbaycanlı gənclərin ölkəmizdəki ali məktəblərdə təhsil almaları üçün kvotaların ayrılması ilə bağlı razılıq əldə edilib. Eyni zamanda Fransanın Nant, İsveçrənin Bern, Polşanın Varşava, İsveçin Stokholm şəhərlərində Qarabağ adlı həftə sonu Azərbaycan məktəbləri açılıb. Fuad Muradov bildirib ki, Türkiyədə müvafiq sənədləri olmadan yaşayan soydaşlarımızın yaşayışının legallaşdırılması ilə bağlı işlərə başlanılıb və qardaş ölkədə Türkiyə-Azərbaycan jurnalı da yayımlanır. Qeyd edək ki, Diasporla İş üzrə Dövlət Komitəsinin Diaspor TV adlı internet televiziyası Diaspor FM internet radiosu fəaliyyət göstərir.